öz başınalıqdır. Məmur öz başınalığıdır. Vallahi yorulmuşuq, bezmişik. Biz dərdimizi kimə deyək? Hörmətli prezident, sizə ant verirəm balalarınızın canına. Xahiş edirəm bu haqda ölçü götürülsün. Samux rayonu Alabaşlı qəsəbəsinin sakini Ceyhun Vəliyev icra başçısı Ali Qocayevin əlindən bezdiyini deyir. O bildirir ki, ona vitse prezident Mehriban Əliyevanın göstərişi ilə verilmiş 2 hektar torpaq sahəsinə Ali Qocayev göz dikib. 4 az yaşlı uşağı olan Ceyhun Vəliyev ölkə başçısından kömək istəyir. Qeyd edək ki, analoji haldan Samux rayonunda yaşayan bir çox şəxs əziyyət çəkir. Şəhətim cənab prezident İlham Əliyev sizədir. Hörmətli Mehriban xanım sizədir. 2018-ci ildə 4 balamla sizə müraciət elədik. Bizim müraciətimizi qəbul elədiniz. Bizə torpaq sahəsi. Mənim 4 balamı nəzərə alaraq 2 hektar torpaq sahəsini mənim balalarıma verdiniz. 2018-ci ildə rayon rəhbərliyi Ali Qocayev başçı bu torpağı bizə vermədi. Özləri əhdilər, çuğundur əhdilər, 100 ton çuğundur götürdülər. Bu da belə getdi. Adı bizim oldu, dadı bunların oldu. 2019-cu ildə bu torpağı təzdən bizə verdilər. Bizə verəndən sonra bax biz də bura başlayacaq bura əkin əkməyə. Günü bugünkü günü rayon rəhbəri Ali Qocayev onun nümayəndəliyi. Bugünkü günü mənim 4 balamın əlindən torpağı alır, verir veterana qaziyə. Canım qurban veterana, qaziyə canım qurban. Verirmi yaxşı eləyir. Bir belə torpaqlar var. Bax bir belə torpaqlar var. Özünün 40 hektar torpağı var. Özünün 40 hektar torpağı var. Verir, geçsin öz torpağından versin. Niye de vermesin? Qaziyə de versin, veterana da versin. Şehid anaların karşısında baş əyirəm. Ama hörmətli prezident İlham Əliyev, Mehriban xanım, siz demirsiniz ki, Ali Qocayev nümayəndələrinə, kənd sovetinə, bələdiyəsinə, siz demirsiniz ki, torpağı 4 uşağın əlindən al, ver veterana, qaziyə. Bugünkü günü biz acınacaqlı bir vəziyyətdəyik. Mənim buradan qəpik-qəpik bu pulu yığıram ki, fiziki qüsurlu uşağıma dərman alım, dəmir alım, gedim uşağımı əməliyyat elətdirim. Bu günləri mənim uşağımın dolanışığı yenə dayanıbdır, yenə balalarım yenə acınacaqlı vəziyyətdədir. Xahiş eləyirəm, İlham Əliyev, cənab prezident, xahiş eləyirəm, hörmətli vitse prezidenti, Mehriban xanım, bu işlə ölçü götürülsün, sizə telqramalar vururuq, bizə hədəliyirlər, təhqirlərə, təziklərə məruz qalırıq. Sizə müraciət elədiyimizə görə bizi polislə hədələyir, bizi prokurorla hədələyir. Rayon başçısı, bələdiyyəsi, kənd soveti, biz demək olar ki, qardaşım, biz uca qorxu içində yaşayırıq. Öz başınalıqdır, məmur öz başınalıqıdır, valla yorulmuşuq, bezmişik. Biz dərdimizi kimə deyək, sərimizi kimə deyək, ay qardaş, başına dönüb. Bunu bizə vitse prezidenti, cənab prezident verifdi, İlham Əliyev verifdi. Mən demirəm ki, sən qaziyə, veterana torpaq vermə. Ver, bəli, onların da haqlarıdır. Niyə vermisən ki? Amma götür öz torpaqlarından ver. Bu yanda torpaqlar var, ondan ver. Bugünkü günü indi bizə deyirlər ki, mənim bax burada, bax qardaş, hal-hazırda məhsulum var. Bax, bu mənim balalarımın çörəyidir. Bu mənim balalarımın çörəyidir. Bax, fiziki qüsurlu. Bax, qardaş, çək, xaç eləm. Fiziki qüsurludur. Bax, bunu mən buradan pişməliyəm ki, mən gedən balamın qılçasına dəmir alam, balamı əməliyyat eləyəm. Biz burada zulüm çəkmişik, mən bura kübrə vermişəm, mən bura arx çəkdirmişəm, mən balalarımla burada ala çəkmişəm, bu torpağı başa çatdırmışam ki, balalarımı dolandırım. Bu gündə rayon rəhbəri Ali Qocayev bizim mənim balalarımın başına bu oyunu açır. Kimə deyək dərdimizi? Hara deyək dərdimizi? Hörmətli prezident, sizə ant verirəm balalarınızın canına, xahiş edirəm bu haqda ölçü götürülsün. Ha, özüm ikinci qrup əlləm. Həmin şəkər xəstəsiyəm. Həmin nervoloji problemim var. Bilmirəm özümün iynə dərmanıma pul çatdırım. Bilmirəm uşağımı əməliyyata aparım. Biz neyini yaxı? Bu qədər haqsızlıq olar? Haqsızlıq olar mı? Bütün hər yeri mənimsiliyiblər. Bütün hər yeri. İndi bizə deyirlər ki, sizə başqa yerdən torpaq verək. Həmin torpaq yeri də qup-quru yerdir. Bizə deyir ki, sən o torpaqdan qırağa dur. Ay, mən nətər qırağa durum? Cənab prezident İlham Əliyev. Vitse prezidenti Mehriban xanım, mən bu torpaqdan, bax, mənim balalarıma siz verirsiniz, mən nətər bundan geri durum? Burada mənim hal-hazırda mənim məhsulum var axı. Mən nətər geri çəkilə bilərəm burada? Deyir, sən get başqa yerdən sağa torpaq verək, sən get o torpaq. Bu torpağı versən mi? Ver qaziyə. O torpağı ver veterana. Onu ver dana, onu əskər anasına onu ver. Sən niyə mənim içində məhsulum olan torpağı, balalarıma verdiyin torpağı, mənim, bizim əlimizdən alırsınız. Məsələ ilə bağlı video materialda da keçən tərəflərin də mövqeyini işıqlandırmağa hazırıq.